Ucalıq səninlə çəkilib göyə. Enəndə bizə də uzaqlıq gətir. Dağıt qanadınla hasarı, bəndi, bu yurda bir damcı azadlıq gətir. Elə hey qaçırıq, izimiz yoxdur. Yaxşını görməyə gözümüz yoxdur. Allaha deməyə üzümüz yoxdur. Özün bu dünyaya ucalıq gətir. İlanla, çaqqalla dolub hər dərə. Ov üçün yerə en gündə 100 kərə. Halal yaşamağı öyrət bəşərə, günbəgün ucalan qocalıq gətir. Dünyanın bu yüzü fəlakət imiş. Bəlkə insanlığa bu qismət imiş. Lal olmaq ən ağır cinayət imiş. Bir kəlmə söz üçün dualıq gətir. Yeni dağlar yarat sıralarınla. Ac gözlər toxalmaz doyan qarınla. Çıxart didəsini caynaqlarınla, ağdan bezənlərə qaralıq gətir. El oğlu, düz yolu hərdən çaşan var. Dovşan şilləsi ilə quduzlaşan var. Yaşaya yaşaya ucuzlaşan var. İnsanlıq adına bahalıq gətir. Halal yaşamağı öyrət bəşərə. Günbəgün ucalan qocalıq gətir. Allaha deməyə üzümüz yoxdur. Özün bu dünyaya ucalıq gətir. Özün bu dünyaya ucalıq gətir.